Səkinə nənənin yuxuları Çin oldu. 27 ildir yalnız yuxularda və şəkillərdə gördüyü Kəlbəcərinə qovuşmaq indi gerçəyə çevrildi. Kəlbəcərdə məktəbə gedəcək mənim balam. Neçə ildir həsrət çəkən bu gözlər qoy sevincdən ağlasın Səkinə nənə. İndi bu gözyaşları vətən həsrətinin bitməsindən, doğma torpağın istisindən və ətrindən xəbər verir. Hazırda Ağcabədi rayonunda məskunlaşan Yusifovlar ailəsi arzuların reallaşdığı günlərə boylanır. Qaşqınlıq üstümüzdən götürüldü. Çox minnətdarım. Prezidentimizə, ordumuza var olsunlar, sağ olsunlar. Ömürlər uzun olsun, qazilərimizin, şəhidlərimizin anasının əllərindən öpürəm. Onlara qurban olun. Oğul şəhid güllə dəyəndə ölmür. Unudulanda ölür. Heç onları unutmaq mı olar? Onlar bizim vətənimizə qan tökür. Bizim vətənimizi oğullar alıb verir bizə. Elə yuxularımda da gördüm. Günüz yol gedəndə də gördüm. Başqaları ilə danışanda da. Kəlbəcər xəyalı. Allaha çox şükür. Prezidentimizin ömrü uzun olsun. Qansız, bəlasız bizi torpaqlarımıza qaytarır. Uşaqlığını Kəlbəcərdə qoyub gələn Sakit Yusifov indi acı xatirələrin geridə qaldığını, öz övladlarının doğma yurtda böyüyüb boya başa çatacağına sevinir. Bizim ailəmiz Kəlbəcərdən çıxanda mənim 12 yaşım var idi. Mən bu günlərim Ali Baş Komandanımızın çıxışını televizorda görəndə, Kəlbəcərin işğaldan azad olunmasını eşidəndə mənim sevincimin həddi hüdudu yox idi. Çox şükür ki, biz öz torpaqlarımıza qayıdacağıq. Mən orada uşaqlıq illərimi yaşaya bilmədim, məktəbə gedə bilmədim, oxuya bilmədik Kəlbəcərdə. Yenə də Ali Baş Komandanımıza çox təşəkkür edirəm. Mən uşaqlıq ilimi yaşaya bilmədim, amma bizim evlatlarımız gedib orada öz torpaqlarımızda, öz Kəlbəcərimizdə məktəbə gedəcək, öz uşaqlıq illərin yaşayacaq. Çox təşəkkür edirəm Ali Baş Komandana. Bizim sevincimizin həddi hüdudu yoxdur. Ordumuza, Ali Baş Komandanımıza yenə təşəkkür edirəm. Onların qarşısında baş əyirəm. Çox sağ olsunlar bu sevinci bizə yaşatdıqlarına görə. İndi bütün Kəlbəcərlilər kimi onlar da günləri saymağa başlayır. Kəlbəcərə addım atacaqları, həyatın yenidən qaynayacağı o günlərsə çox yaxındadır. Mən Kəlbəcərdə həmişə nəvələrimə çox danışmışam. Onlar çox istəyir Kəlbəcərə getməyi. Doğrudan da Kəlbəcərin gözəlliyi heç harda ola bilməz. Heç bir yerdə.